Xəbər verildi ki, Ermənistan silahlı qüvvələrinin bu gecə saat 1 radələrində cəbhə zonasından kənarda yerləşən Azərbaycanın 2-ci böyük şəhəri Gəncənin mərkəzi hissələrini raket atəşinə tutması nəticəsində 13 nəfər həlak olub, 48 nəfər xəsarət alıb. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, həlak olanlardan 4-ü qadın, 3-ü isə az yaşlıdır. Xəsarət alan mülki şəxslərdən isə 20-si qadın, 5-i az yaşlıdır. Bundan başqa 2 uşaq itkin düşüb. Faktla bağlı baş prokurorluq tərəfindən cinayət məcəlləsinin 6 maddəsi ilə cinayət işi başlanaraq istintaqın aparılması Baş Prokurorluğun İstintaq İdarəsinə tapşırılıb. İndi biz Gəncəyə ezam olunan əməkdaşımız Vəfa Ağabalayevaya bağlanırıq. Hər vaxtın xeyir Vəfa. Gəncədə son məlumatları səndən eşidək. Buyur. Bir daha salam. Biz artıq gecə hadisə baş verəndən canlı yayımlar edirik və mütəmadi olaraq informasiya çatdırmağa çalışırıq. Amma hər canlı yayımımızda burada çoxlu insan və qarışıqlıq var idi. Mən indi bir neçə saniyə buradakı vəziyyəti sizə şərtsiz təqdim etmək istəyirəm. Niyə bu görüntüləri sizə şərtsiz təqdim etdim? Bura baxanda sanki burada zərzəli olub və yaxud da digər təbii fəlakət olub, amma xeyr, bura yenə növbəti dəfə Ermənistan silahlı qüvvələri mülki əhalini məhz hədəf tutaraq raket atıblar. Artıq təsdiqlənib ki, bu Elbrus raketi digər Gəncədə atılan raketlə eynidir desək, yəqin ki, yanılmarıq. Və burada gəzirsən və artıq indi sakitçilikdir burada. Əməliyyat qrupu da dayanıb, müvəqqəti olaraq birazdan yenə axtarış işlərinə başlayacaqlar. Burada gəzirsən və insanların məişət əşyalarını görürsən, uşaq oyuncaqlarını görürsən, top görürsən ki, yəni burada həqiqətən də yaşayış olub və İnsan sadəcə olaraq hisslərinə hakim ola bilmir və düşünsək ki, bu körpə uşağın burada ya həlak olub, ya xəsarət alıb hisslərini ifadə edə bilmirsən. Sadəcə olaraq hisslərini ifadə edə bilmirsən. Onu qeyd edim ki, siz də qeyd etdiyiniz kimi 6 kişi, 4 qadın və 3 az yaşlı olmaqla 13 nəfər həlak olub, həyatını itirib. Bu dağıntıların altında qalaraq 2 az yaşlı körpə itkin düşdüyü deyilir, amma hələ ki axtarış tədbirləri həyata keçirilir, hələ ki bu proses dayanmayıb və yaralılar var. Yaralıların vəziyyəti ilə maraqlanmışıq. Deyilənə görə, yəni bizə verilən məlumata görə onların vəziyyəti stabildir. Bəziləri isə sağalaraq və yaxud da ilkin o tədbirlər görülərək evə buraxılıblar, amma digərləri hələ də xəstəxanadadır və mən bu quyunu göstərmək istəyirəm. Haradasa 10 metrə yaxın dərinliyi var və kifayət qədər də diametri genişdir. Məhz bu quyuya düşüb raket və ətrafdakı bütün yaşayış məntəqələrini demək olar ki, yox olub. Yəni, desək ki, burada bir məhəllə yox olub, yəqin ki, yanılmarıq. Və onu qeyd edim ki, bura atılan raketin əsas məqsədi məhz dinc əhalini dinc əhaliyə qarşı törətmək idi bu terror aktını. Çünki ermənilər çox yaxşı bilirlər ki, Gəncədə heç bir hərbi hissə yoxdur və həmin o raketin təyinatı da məhz hansısa nöqtəyə atış deyil və yaxud da hansısa nöqtəni vurmaq deyil. Xeyr, düşdüyü yeri sadəcə olaraq darmadağın etməkdir və məhz buna görə də bu qədər itkimiz var, bu qədər şəhidimiz var, amma Gəncə əhalisi yenə öz tarixi torpaqlarındadır, heç bir yerə getmir. Buradadılar və sakinlərin də deyir ki, biz Ali Baş Komandanın ətrafında birləşmişik. Müsahibələrində də bizə qeyd etdilər ki, heç yerə gedən deyilik, ermənilərdən qorxmuruq və heç vaxt da qorxmayacaq. Birazdan, yəni bir neçə dəqiqədən sonra Prezidentin köməkçisi Hikmət Acıyev, hərbi ataşələr və diplomatik korpus nümayəndələri növbəti dəfə Gəncəyə gələcəklər. Biz bilirik ki, ötən səfərdə oktyabrın 11-də baş verən həmin o terror aktı nəticəsində yenə gəlmişdilər, yenə bütün dünyaya bu görüntüləri və
digər görüntüləri orada, yəni həmin o hadisə yerində baş verən görüntüləri çatdırmağa çalışırdılar və bu gün də gələcəklər deyilənə görə bir neçə dəqiqədən sonra burada olacaqlar. İndi biz informasiya aldıqca yenidən sizə bağlanacaq, yenidən xəbərlər ötürməyə çalışacaq. Hələlik mənim çatdıracağım informasiya isə bunlar idi. Çox sağ ol Vəfa, əlbəttə bu görüntüləri hörmətli tamaşaçılar izləmək çox ağırdır, lakin düşmənin bu törətdiyi terror aktının cavabı layiqincə veriləcək də.